Salam, hər vaxtınız xeyir olsun, əziz hörmətli izləyicilər. Soydaş proqramının növbəti buraxılışında yenə də sizindəyik. Bu günlər bütün Türk dünyasının diqqəti məhz Kərkükə, Mosula yönəlib. Mən bütün Türk dünyasının diqqəti dedikdə, bəlkə də biraz bu məsələyə daha optimist baxıram, daha nikbin baxıram. Amma gerçəkdən Türk dünyasının problemlərinə biganə qalmayan ayıq vicdanların hər biri bugün Kərkükdə, Mosulda axırılan qanlara reaksiya verməyə bilməz. Təbii ki, orada gedən proseslər, orada baş verənlər bizim hamımızın içimizi ağrıdır, rəyimizi ağrıdır. Və təbii ki, Azərbaycan olaraq da dövlət səviyyəsində biz bu məsələyə münasibət bildirməsək də toplumumuzun, vətəndaşlarımızın hər biri üçün Kərkükdə baş verənlər, Mosulda baş verənlər, soydaşlarımızın bugün nahaq axırılan qanı, orada minlərlə, milyonlarla günahsız insanların axırılan qanı kimi bizi incidir. Və biz toplum üçün, vətəndaşlarımız üçün və özəlliklə siz izləyicilərimiz üçün Kərkükdə, Mosulda baş verən hadisələr haqqında danışmaq istəyirik bugünkü verilişimizdə və bu hadisələrə bizim reaksiyamız, bu hadisələr müqabilində bizim duruşumuz nə olmalıdır və bu hadisələrin tarixi, keçmişinə bir ekskurs etmək istəyirik ki və insanımızda, izləyicimizdə Mosul haqqında, Kərkük haqqında bir düşüncə yaransın, onlar haqqında bir təəssürat yaransın və elə bu məsələlərə aydınlıq gətirməkdən ötürü bugünkü verilişimizə Türk İslam Araşdırmalar Mərkəzinin rəhbəri, hörmətli alimimiz Teğman Nüsrətoğlu'na dəvət etmişik. Teğman bəy, xoş gəldiniz. Xoş bulduq. Teğman bəy, konu və yaxud da mövzu aydındır. Bugün Kərkükdə biz neçə il bundan öncə Kərkükdə baş verən hadisələr barəsində yəqin ki, siz bir bilim adamı, elm adamı olaraq da dəfələrlə bu məsələ haqqında xəbərdarlıq etmişsiniz və biz də informasiya kanalı olaraq, yəni televiziya kanalı olaraq, bir media mənsubu olaraq bu məsələ haqqında dəfələrlə xəbərdarlıq etmişik ki, Kərkükdə bu proseslər durmayınca, orada sabitlik bərpa olmayınca bizim orada soydaşlarımızın axan nahaq qanlarını yenə də şahid olacaq. Ümumiyyətlə, yəqin ki, bizim izləyicilərimizin bəziləri də bu prosesin mahiyyətindən xəbərsizdirlər. Birinci kəlmə, biz Kərkükdə, Mosulda bugün baş verən hadisələr haqqında məlumat verək. Bugün orada baş verən hadisələrin arxasında nə dayanır, bu hadisələr haradan qaynaqları, bu barədə istəyərdik ki, başlayaq verişimiz. Çox təşəkkür edirəm bu məsələni, çox vacib bir məsələni gündəmə gətirdiyinizə görə. Çünki Kərkükün, Mosul və Kərkük bölgəsinin, Türkmən elinin Türkiyədən, Azərbaycandan başqa arxasında durub dəstək verəcək elə bir ciddi ölkə və mərkəzlər yoxdur. O mənada biz Azərbaycan türkləri olaraq səsimizi biraz daha uzatmalıyıq Kərkükdə, Mosulda baş verən proseslərlə bağlı. Mən bugün bölgədə baş verən proseslərlə bağlı rəylərimi, mövqəmi bildirməmişdən əvvəl Kərkük və Mosul bölgəsinin tarixi ilə bağlı bir neçə kəlmə danışmaq istəyirəm. Bu bölgə Türk tarixində mühüm yer tutan, ümumiyyətlə insanlıq tarixində mühüm yer tutan bir bölgədir. Yəni, Mesopotamiya mədəniyyətinin mərkəzində yer almış, Asiya ilə Avropanın qovşaq nöqtəsi sayıla biləcək bir şəhərdir, Mosul şəhəri. Və bilirsiniz, İslam orduları 642-də Həzrət Ömər dönəmində Mosulu fəth etdilər və daha sonraki dönəmlərdə Tolunoğullar, Abbasilər dövründən itibarən Türk sərkərdəsi Tolunoğlu, Ahmet bin Tolunun qurmuş olduğu Tolunoğullar dövlətindən itibarən Mosul bir Türk hakimiyyəti ilə tanışmış oldu. Yəni, Orta Asiyadan gələn Türk qrupları Mosulu bir üst olaraq, Mosul Kərkük bölgəsini bir üst olaraq, baza olaraq aldılar və oradan bütün o bölgəyə, coğrafiyaya yayıldılar və türkləşmə, islamlaşma İraq coğrafiyasında əsasən Mosul mərkəzli oldu və Mosul bu baxımdan bizim tariximizdə çox mühüm bir yer tutur. Çünki Tolunoğullar dövlətindən sonraki dönəmlər bir incələdiyimiz zaman Böyük Səlcuqlar dövrü, İraq Səlcuqlar dövrü, Atabəylər dövrü, ondan sonra Qara qoyunlar, Ağ qoyunlar dövrü, Səfəvlər dövrü, Osmanlı dövrü, bütün bu min illik bir dövrdə Mosul bir Türk bölgəsi olaraq, Türk vilayəti olaraq, Türk İslam kültürünün, mədəniyyətinin önəmli mərkəzlərindən birisi olaraq həmişə insanlıq tarixində və Türk tarixində öz yerini tutubdur. Bu mənada bugün biz hadisələri, yəni bölgədə baş verən hadisələri anlaya bilmək üçün bir az tarix bilincinə sahib olmamız lazımdır. Tarix, o millətlər ki, tarixdən dərs almazlar, o millətlər ki, tarixi doğru oxumazlar,
Tarix heç bir zaman o millətlərin yaxasını bırakmaz. Yəni, müəyyən şeyləri millətlərə dayatmaqda davam edir. Tarixi hafizə, bu mənada, milli hafizə bu mənada çox önəmlidir. Biz baxırıq ki, Tolunoğullarından ta Osmanlının son dönəminə qədər, parçalanına qədər Mosul və Kərküç bölgəsi Türk-İslam mədəniyyətinin önəmli mərkəzlərindən birisi kimi davam edir. Düşünün, yəni Osmanlı dövründə 400 il Osmanlı Mosul vilayəti üzərindən Mosul Kərküç bölgəsində hakimiyyətini davam elətdirdi. O dövr ərzində orada nəinki müsəlman kürdlər, türkmənlər, ərəblər, eyni zamanda kəldanilər, süryanilər, musəvilər belə Osmanlı hakimiyyəti altında çox xoşgörü və tolerant bir iqlim içərisində öz mədəniyyətlərini, dinlərini, inançlarını yaşatdılar. Və Osmanlı arxivlərində kifayət qədər geniş bəlgələr, sənədlər var ki, vaxtilə məsələn Musəvilər, Süryanilər, Kəldanilər bunlar müraciət edirlər Osmanlıya. Osmanlı onların hətta ibadət yerlərini təmir etmək üçün, o ibadət yerləri inşa etmək üçün oralara paralar ayrılırdı. Yəni Osmanlı bir dünyada bir xoşgörü mədəniyyəti kimi bir dünya insanlığına nümunə olacaq bir mədəniyyət idi. Və orada biz 400 illik bir dövrdə görmədik, məsələn, məzhəb çatışmasını görmədik. Biz müsəlmanların bir-birindən türklərin, özəlliklə tutalım, türkmənləri biz ələ aldığımız zaman türkmənlər şiə, türkmənlər sünni, türkmənlər deyə ayrılır, amma biz Osmanlı dövründə bu ayrımı da heç görmədik. Yəni onlar bir türk kültürünün, İslam kültürünün, Osmanlı kültürünün bir parçası olaraq öz varlıqlarını davam elətdirdilər. Bu problemlər nə zaman meydana çıxmağa başladı? Artıq Birinci Dünya Müharibəsinin sonunda Osmanlının parçalanması dövrü başladı. İngilizlər bölgəyə gələndən sonra artıq bölgədə yeni dizayn və dayatmalar, imperial dayatmalar baş göstərməyə başladı. Osmanlını yıxmaq üçün öncə oradakı etnik qrupları ələ almağa başladılar ingilislər. Yəni, müəyyən əşirətləri... Yəni, bunlar Birinci Dünya Müharibəsi öncəsindən? Birinci Dünya Müharibəsindən sonra. Artıq ingilislər İraqa gəlib girdikdən sonra İraqda böyük bir müqavimət oldu. Osmanlı qutulama ilə savaşı bilirsiniz. Bəli, bəli. Bu, böyük bir, belə deyək də, müqavimət, yəni Osmanlı bu İslam coğrafiyasına hakim olmaq istəyən, işğal eləmək istəyən bu dövlətlərə qarşı bir mübarizə, qurtuluş savaşı yürütdü və o dövrdə ingilislər gəldilər, Musulu işğal etdilər. Mütarəkədə, Mondros mütarəkəsindən sonra əslində Musulu işğal olundu. Bağdat daha öncə işğal olmuşdu. Birinci Dünya Müharibəsində Osmanlı məğlub dövlətlər sırasında çıxandan sonra artıq ingilislər oralara hakim olmağa başladılar. İngilislər orada, bilirsiniz, məsələn, bu günlərin Musul-Kərküç bölgəsində Avropanın 300 illik qaz ehtiyatını bütün proqnozlara görə qarşılaya biləcək qaz var. Yəni, Musul və Kərküç nəhəng enerji bazası üzərində qurulmuş yer altında. Biraz da başına gələn faciələrin arxasında da başına gələn faciələrin əslində, məsələn, biraz daha dərinə getsək, Abduhamid xan dönəminə getdiyimiz zaman Musulun, Kərküçün enerji xəritəsi çıxarılmağa başlanılır. Yəni, oradakı enerji ehtiyatlarının raporlar hazırlanır, iqtisadi imkanları, neft ehtiyatları falan bunlarla bağlı müəyyən raporlar hazırlanır. Və ingilislər də təbii ki, öz raporlarını hazırlayırlar. İngilislər bölgəni öyrənməyə başlayırlar. Bəzən kəşfiyyatçılar arxeolog kimliyi ilə, bəzən elm adamı kimliyi ilə, bəzən səfir kimliyi ilə, müxtəlif kimliklər adı altında onlar bölgəni öyrəndilər və bölgənin ehtiyatlarını biləndən sonra artıq bölgə ilə bağlı, Musulla bağlı artıq qəti siyasətlərini formalaşdırmağa başladılar. Və bunlar bu siyasətin nəyin üzərində qurdular? Etnik təməlli ayrışdırma, çatışdırma. Kürd əşirətləri ilə, ərəb əşirətləri ilə danışdılar. Onlara müəyyən vədlər verdilər. Bəzi kürd əşirətlərindən dövlət qurma vədi verdilər və onları yanlarına çəkmək istədilər. Amma bir müddət keçəndən sonra, məsələn, Şeyx Mahmud deyilən bir kürd əşirət lideri vardı, əşirətlərinin lideri vardı. Ona müstəqil dövlət qurma vədi verdilər. Amma bu vədlərə ingilislər zatən oyun qurmuşdular orada. Hakimiyyətlərini davam elətdirmək üçün bütün bu vədləri siyasətə aparırdılar. Və bu vədlərin heç birini sahib çıxmadılar və sonunda bütün bu kürd ərəb əşirətləri, yəni hansı ki aldadılmış əşirətlər vardı, onların rəhbərləri vardı. Onlar da nəhayətində bunun böyük bir oyun olduğunu anladılar və Osmanlıya müraciət eləməyə başladılar ki, gəlin bizi ingilislərdən qurtarın, biz Osmanlı ilə bərabər olmaq istəyirik. Musul məsələsi artıq, deməli, Lozan anlaşmasına qədər açıq qaldı. Yəni, Musul məsələsi həll olunmadı. Lozan anlaşmasında Türkiyənin misak-ı milli sınırları içərisində idi Musul və Kərküç. Çünki ora
Osmanlı'nın mesela son dövr raporlarının hamısına baktığımız zaman esasen Türkmen ağırlıklı, Türk əhalinin şehirlerde üstünlüğü təşkil etdiyi, kentlerde Kürtler ve Ərəb... Biraz konkret deyək. Həmin dönemdə Mosul'un neçə faizi əhalisi? Biz indi Mosul Kərkük deyəndə bir prizmadan baxırıq da. Bəli, bəli. Mosul bölgəsidir. Bəli. Kərkük Mosul'un bir şəhəri olub. Tarixi olub. Vilayet olarak Mosul olub. Orada əhalinin faiz səviyyəsi həmin dönemdə, Osmanlı dönemində nə qədər idi? Bugün neçə faiz inib? Məsələ burasındadır ki, Osmanlı'da bütün bu raporlarda İstatistik sayım raporlarında ayrım yapıldığı zaman, ayrım yani bu təsnifat aparıldığı zaman Müslümanlar təsnifat aparılırdı. Tam dəqiq qənaətlərə gəlmək mümkün deyil. Yani oradaki ayrı yanaşması ama bütün araştırmacıların ortak rəyi bundan ibarət idi ki, əsasən Türkmen ağırlıqlı Kürt və Ərəblərin də yaşadığı bir bölgəydi. Lozan anlaşmasında neden Türkiye Musul ve Kərkük vilayetinin misaki milli yani milli sərhədlər Qurtuluş Savaşında hedeflenen o kurtarılmış bölgeler yani Osmanlı parçalandı, İngilizler İstanbul'u belə işgal ettiler ve Anadolu'dan bir milli Qurtuluş Savaşı başladı. Bu milli Qurtuluş Savaşı Məclis-i Məbusanda İstanbul'da Məclis-i Məbusanda daha sonra Ankara'daki Milli Məclisdə qərar qəbul olundu ki, yəni misaki milli sərhədləri bizim vazgeçilmez sərhədlərimizdir ki, bu sərhədlərdən işğalçılar çıxarılmalıdır və buralarda Türk hakimiyyəti bərqərar olmalıdır. Misaki millinin içərisində Musul vilayətinin olması da təsadüfi deyil. Çünki ora Türkmen ağırlıqlı bir şəhər idi və oranın əhalisi hamısı Osmanlıya bağlı əşirətlər idi. Ona görə də Lozan anlaşmasında ingilislər dirətdilər, yəni Musul və Kərkükün Musul vilayətinin Türkiye'ye verilmesinin karşısında dayandılar ve bu mesele mübahisə mövzusu oldu. Bu meselede anlaşma olmadı. Anlaşma olmadığı zaman bunu Milletler Meclisi'ne yani İngilizler meseleni evvelce qərar qəbul olundu ki ikili anlaşma, ikili danışıqlarla bu mesele həll olunsun. Ama ikili danışıqlar nəticəsində de İngilizler hatta işi biraz da irəli nöqtəyə götürərək haqqarını tələb eləməyə başlayanda Türkiye'den artık meselenin konsensusa gelmeye mecbur oldu. Konsensus alınmadı ve nihayetinde böyle Birleşmiş Milletler Teşkilatına o zaman Milletler Cəmiyyəti Milletler Cəmiyyətinə cəmiyyətinə götürüldü bu mesele ve Milletler Cəmiyyəti Lahey Ədalət Divanında tabii ki İngilizler orada ağırlıklı olduğuna göre İngilizlerin xeyrinə qərar çıxartdı ve Ankara 1926-cı ildə Ankara protokolu ilə İraka dövredilmiş oldu. Ama orada Ankara protokollarında o Musul vilayetinin İngiliz himayesindeki İraq dövlətinə, İraq hakimiyyətinə dövredilməsinin şərtləri var. O şərtlərin içərisində oranın demokratik yapısının dəyişdirilməməsi əsas şərtlərdən birisidir. İndi gələk günümüzə. Bugün günümüzə gəlirik, məsələn, Səddam dövründə də biraz daha sonraki dövrlərə gəlir. Səddam dövründə də Səddam Ərəb, Sünni Ərəb əşirətlərini o bölgəyə yerləşdirib, o bölgənin demokratik yapısını dəyişdirməyə çalışdı. Və daha sonra artıq İraq işğalı ilə bərabər bölgədəki imperial oyunlar, yəni Orta Doğunun yeni xəritəsinin çizilməsi və Orta Doğuda yeni dövlətlər meydana çıxartmaq, əsasında Türkiyəyə hədəfə çıxartmaq məsələsi gündəmə gəldi və burada bir təkrarən, yəni dünyanı idarə edən güclər, Amerika başda olmaqla, Kürt məsələsi üzərindən bir proje gəlişdirməyə başladılar. Bölgədə məzhəb çatışmaları yaradaraq. Mən elə bununla bağlı istəyirdim, söhbətimizi davam edək, hörmətli İlxan bəy. Orada din faktoru hansı səviyyədədir? Mən bilən, indi biraz da geriyə qayıtmaq zorundayıq. Mosul Kərkükdə yaşayan türkmənlər ki, bizim xitab etdiyimiz türkmənlər ki var, onlar Azərbaycan türklərinə aiddirlər. Yəni onlar Bayət edindən köçənlər var, hətta Füzulinin, Ölməz Füzulimizin də eli obası oradandır. Bax, bunların soy kökünün Oğuzun Azərbaycan, deməli, bölümünə, yəni Azərbaycan türklərinə aiddir. Və təbii ki, bunlar da Azərbaycan türkləri kimi din faktorunda, dini yanaşmada, yəqin ki, Şiyə məzhəbinə aiddirlər. Bu din faktoru orada İraqın bugünkü o əhali yapısında və yaxud da ki, demografik quruluşunda özünü nə dərəcədə göstərir və bugün türkmənlərin məruz qaldığı bu problemlərə
dini açıdan, dini nöqteyi nəzərdən baxışlar da mı var? Bunu istəyərdim davam edək söhbətimizi. Bu çox maraqlı bir mövzudur. Çünki bugün üzərində oynanılan ən böyük oyunlardan birisi məzhəb təməlli oyundur. Bunun arxa planı ilə bağlı, yəni tarixi perspektivi ilə bağlı mən biraz bilgi verdim və indi bugünkü vəziyyətə gəlib çıxaq. Bugünkü vəziyyət, məsələ belədir ki, bugün o Orta Doğu bölgəsi, Musul Orta Doğunun bir balaca bir modeli olaraq ələ almaq lazım. Yəni burada fərqli etnik qruplar yaşayır, fərqli məzhəbdən, fərqli dindən, hətta yəhudilər, xristiyanlar belə azınlıq olsalar da orada yaşayırlar. Söhbət ondan gelir ki, bu bölgədə bir stabilliyin formalaşması, bu bölgədə həqiqi mənada bir hüzurun, bölgəyə hüzurun gəlməsi üçün orada bir bütün məzhəbləri, etnik görüşləri, inançları qucaqlayan bir sistem qurulmalıdır. Bu da Osmanlı modelidir ki, Osmanlı dediyim kimi 400 il buranı idarə etdi və heç bir problem olmadı. Necə ki, Avropada da həmin modeli qurulmuşdur. Bəli, həmin modeli. Amma bugün oranı qarışdırıb, orada öz projelərini həyata keçirmək istəyən qüvvələr orada məzhəb təməlli bir oyun oynamaq istəyirlər. Orada etnik təməlli bir oyun oynamaq istəyirlər. Zatən, bilirsiniz, iki xətt üzərindən gəlişir hadisələr. Ya Kürt dövləti, Ərbil mərkəzli bir Kürdistan projesi, ya tutalım IŞİD-i dövrəyə soxaraq, IŞİD kimi qurulmuş proje təşkilatlar vasitəsilə, terror təşkilatları vasitəsilə əvvəl o şəhərləri işğal edib, ondan sonra o şəhərlərdən çıxan oranın məzhəb yapıları ilə oynayaraq, sünniləri şiələrin əleyhinə qaldırıb, şiələri sünnilərin əleyhinə qaldırıb, bu bir projedir və bu projedən çox təəssüf olsun ki, yəni bəzi dövlətlər, bizim müsəlman dövlətləri də bundan istifadə edirlər. Yəni tutalım, İran və Səudi Ərəbistanı nəzərə aldığım zaman iki qarşı qütbün, iki qarşı-qarşıya duran qütbün bu məzhəbdən faydalanaraq öz siyasi maraqlarını həyata keçirməsi, amma nə qədər böyük bir fəlakətə yol açacaqlarını, nə qədər böyük bir İslam dünyası üçün zərbə vuracaqlarını da nəzərə almırlar. Bu mənada Türkiyə yenə bir modeldir, bir birləşdirici modeldir, bir körpüdür. Və bəzi iddialar ortaya atırlar. Yəni, bu iddiaların çoxu da daha çox İran mərkəzli çevrələrdən qaynaqlanan iddialardır. Deyirlər, güya Türkiyə oradakı şiə türkmənlərə sahib çıxmır. Türkiyə ümumiyyətlə bölgədə məzhəb təməlli bir siyasət aparmır. Türkiyə kürtləri də, türkmənləri də, ərəbləri də əhatə eləyərək, onların hamısını birləşdirərək, onları bir çatı altında birləşdirərək bir siyasət yürütmək istəyir. Baxın, Telman bəy, Türkiyə nə etməlidir? Bax, bunu deyir, bax, siz deyirsiniz ki, Türkiyə bunu edir. Və bugün Türkiyə nə etməlidir ki? Burada əsas söhbətimizin ana xətti budur ki, orada günahsız qanlar axmasın. Türkiyə nə edə bilər ki, oradakı soydaşlarımıza gecədən sahib çıxılsın? Bundan da Türk dünyasının aparıcı ölkəsi Türkiyədir. Ona görə Türkiyədən umurlar. O biri tərəfdən dediklərinizi, təbii ki, onların arxasında onların siyasi maraqları var, dini maraqları var, ideoloji maraqları var daha doğrusu. Amma Türkiyə bugün nə etməlidir? Və təbii ki, Azərbaycanın da üzərinə düşən vəzifələr var və başqa ölkələrin. Amma Türkiyə nə etməlidir, Azərbaycan nə etməlidir? Bax, söhbətimizi bu kontekstdə davam etdirir. Yəni, bu bizim, siz bəyək haqlı olaraq diqqət çəkdiniz. Məsələn, bizim dövlətlərimiz olan, tutalım, Atabəylər dövləti orada hakimiyyətli olub. Azərbaycan əslində, mən coğrafiyanın tarixinin yazılmasının tərəfdarı deyiləm. Biz hamımız böyük bir nəhəng bir türk millətinin parçalarıyıq və Oğuz qrupuna aidik və bizim dövlət qurmuş olduğumuz dövlətlərin hamısı da ortaq dövlətlərimizdir, ortaq dəyərlərimizdir. Yox, bugün biz əgər Amma Azərbaycan coğrafiyası olaraq götürsək, yəni Azərbaycan oymaqları olaraq götürsək, yəni Oğuz qrupuna aid olan oymaqlar olaraq götürsək, məsələn, oralardakı, o bölgədəki türkmən qruplar, bizim soydaşlarımız bizim Azərbaycan coğrafiyasına ləhcə olaraq da, kültür olaraq da daha yaxındırlar. Dolayısıyla biz onlara daha çox sahib çıxmamız lazımdır. Biz o bizim tariximiz, mədəniyyətimiz, bizim mədəniyyətimizi, bizim tariximizi təmsil edir. Füzuli kimdir? Biz Füzulinin o coğrafiyanı nəzərə almadan, o coğrafiyanı, o tarixi, o kültürü sahib çıxmadan biz Füzuliyə necə sahib çıxa bilərik? Dolayısıyla bütün türk dünyası əslində oyanaraq bu türkmən elinə, Musul Kərkük bölgəsində sahib çıxması lazımdır. Türkiyə əlindəki imkanlar çərçivəsində, Türkiyə böyük bir dövlətdir, amma Türkiyənin də üzərinə gələn qüvvətlər, mən bu bugünkü davam edən savaşı postmodern səlib yürüşü olaraq görürəm və çox mürəkkəb oyun içində oyun var bu bölgədə və Türkiyə bütün bunların hamısını əngəlləmək üçün və yaxud dediyim kimi məzhəb kartını kənara qoymaq istəyir, oradakı etnik və qrupların hamısını bir araya gətirmək istəyir, onları birləşdirmək istəyir. Şiə türkmən qrupları ilə də, sünni türkmən qrupları ilə də Türkiyə işləyir. Söhbət ondan gelir ki,
Burada qətiyyən bir qütüblü etnik siyasət aparmaq olmaz. Bölgə elə bir bölgədir ki, burada birləşdirici bir siyasət aparılmalıdır. Bu məzhəb baxımından da belədir və Türkiyənin siyasəti də budur. Mən deyirəm ki, yəni mənim şəxsən gəlmiş olduğum qənaət bundan ibarətdir ki, bölgə ya parçalanmamalıdır, yəni İraq və Suriyə ərazi bütövlüyü təmin edilməlidir. Əgər parçalanacaqsa da Halepdən Musula qədər uzanan böyük bir bölgə, Türkmen bölgesi, Türk-İslam değerlerinin yaşandığı bir bölge. Bu bölge Türkiye'nin təbii hakkı, yani Musul vilayeti, hansı ki Lozan anlaşmasında İngilizler direttiler ve bu bölgenin Türkiye'nin hakimiyyeti altına keçmesinin karşısını aldılar. Bu təbii olarak tekrar Musul vilayeti Türkiye'nin hakimiyyeti altına keçmelidir. Burada başka bir variant yoktu. Ama bugün oynanılan oyun orada bir Kürdistan devleti kurmak, o devletin de Kuzey Suriye üzerinden Ağdeniz'e yolunu açmak ve Türkiye aslında Fırat Kalkanı əməliyyatıyla böyük bir bu imperial oyunu dayandırdı. Ve bölgenin sahibi, bölgə haklarının söz sahibi olması gerektiğini, oradaki yaşayan milletlerin, oradaki yaşayan insanların bölgenin taleyle bağlı karar vermesi gerektiğini Türkiye beyan elədi. Biz Azerbaycan'a gelince, Azerbaycan da bir Türk devlet olarak, Oğuz grubuna ait olan bir devlet olarak, biz de toplumun bütün kesimleri, sivil toplum kuruluşları, yani qeyri-hükumət təşkilatları, institutlarımız, araştırma mərkəzlərimiz, dövlətimiz bu məsələyə diqqət edilməlidir. Elimizden geldiği kadar oradaki soydaşlarımıza sahip çıkmamız lazım. En azından bugün Xaricilər Nazirliyi, bizim Xaricilər Nazirliyi bölgədəki demografik yapının dəyişdirilməsi yol verilməzdir deyə bir bəyanat verə bilər. Çünki zaten Lozan Anlaşmasının 3-cü maddəsində də demografik yapının dəyişdirilməməsi qeydi ora düşülüb. Dolayısıyla Türkiye'nin, Azerbaycan'ın ve Türkiye'nin bu mənada beynəlxalq müstəvidə oradaki soydaşlarımızın davasını aparması, onların haklarına sahip çıkması bizim için çok önemli bir məsələdir. Yani biz tabii bu... ki, Telvan Bey, burada bir küsur var. Küsur ondan ibarətdir ki, bugün Azerbaycan, yani bugün ölkə prezidentinin de deyildiği kimi 50 milyon Azerbaycanlının vətənidir. Biz onların kənarında İraqda yaşayan Türkmenler de görürük. Tabii ki, biz ümumi Türk faktorundan baxmalıyıq. Bütün Türk dünyası bizim için soydaş sayıla bilər. Ama bir Azerbaycan Türkleri olarak bizim bugün qanunvericilik bazamızda da aksaqlıq var. Biz soydaş deyirken kimi nəzərdə tuturuq? Bugün Azerbaycan dövləti için İraqda yaşayanlar soydaşdır mı? Eğer soydaşırsa bunun neye göre qanunda təsbit olunmayıb? Halbuki bugün biz Güney Azerbaycan'da da belə, Borsalda yaşayan ve Dərbənddə eyni zamanda diğer soydaşlarımızla, dünyanın istənilən nöqtəsində yaşayan soydaşlarımızla bağlı olarak belə qanunvericilik bazamız yoxdur demək olar ki. Və bir yandan da Kərkükdə, Mosulda yaşayan faciələr də gəlir. Yəni bundan ötürü bir hakimiyyətin siyasi iradəsi də lazımdır. Təbii ki, həm Türkiyə üçün, həm Azərbaycan üçün Kərkükdə yaşayan soydaşlarımıza bir dövlət olaraq sahib çıxmaları vacibdir. Amma yenə də qayıdırıq nəyin üzərinə? Əgər bugün hakimiyyət müəyyən siyasi məsələlər üzərindən, mülahizələr üzərindən bu məsələlərə müdaxilə eləyə bilmirsiniz. Olmasa toplum olaraq biz öz iradəmizi ortaya qoymalıyıq. Çox doğru bir nöqtəyə siz deyindiniz. Aslında biz aydın nə tariximizlə bağlı, nə xarici siyasətimizlə bağlı bəzi məqamlara aydın təsəvvürlər gətirə bilməmişik. Yəni siz soydaş kavramını gətirirsiniz. Türkiyədə soydaş dediyiniz Türk soylu, xaricdə Türkiyə coğrafiyasının xaricində yaşayan Türk soyluların hamısı Türkiyənin soydaşları qəbul olunur. Doğru. Bizim Azərbaycanda bu biz daha böyük düşünməmiz lazım. Bizim diyelim ki Güney Azerbaycan'da 30 milyon soydaşlarımız var. Biz sadece Güney Azerbaycan merkezli bakmamalıyız. Etraf coğrafyaların hamısında Gürcistan'dan Rusya Federasyasına kadar her tarafta bizim soydaşlarımız yaşayır. Eyni zamanda biz Türk tarixine, öz tariximizə, bu mühteşem tariximizə bir bütün olarak bakmalıyız ve bu meseleye de bir aydın bir təsəvvür qoymalıyıq. Yəni Türk, biz soydaş dediğimiz zaman neyi nəzərdə tuturuq? Biz eğer özümüzü Türk olarak kabul ediriksə, Respublikamız Türk Respublikasıdırsa ve biz o tarixin, o değerlerin üstünde bərqərar olmuşuqsa, biz təbii olarak kənardakı Türkləri de özümüzün soydaşı. Bu nə heç bir dünyadır. Siz təsəvvür edin, Azərbaycanın bu nə heç bir dünyaya da açılması deməkdir. Bu dünyanın, bu diasporanın, bu xarici mərkəzlərin də Azərbaycanın haqlı davasına. Biz Qarabağ məsələsi gündəmə gəldiyi zaman hər zaman Türkiyədən, Türk dövlətlərindən bir şeyler umuruq, bir şeyler gözləyirik. Bu da haqlı bir gözləntidir. Çünki onlar da nihayətində bizim haqlı davamıza, qardaşların davasına sahib çıxmalıdır. Eyni qaydada biz Azərbaycan dövləti olaraq da əlimizdən gəldiyi qədər
xaricdə yaşayan soydaşlarımızın yəni bu sadəcə Azərbaycanlılar deyil, Türk soylu soydaşlarımızın hamısının haqlarına sahib çıxmamız lazım. Verilişimizin zamanı sona çatır. Azərbaycanlılar ifadəsinin özündə belə olduqca hüquqi qüsurlar var. Yəni 2002-ci ilin dekabr ayında bununla bağlı bir dövlət siyasəti qanunu var. Orada da kifayət qədər qüsurlar var. Əlbəttə bu başqa bir verilişin mövzusudur. Mənim demək istədiyim budur ki, bugün əgər Mosulda Kərküdə yaşayan soydaşımız, bunu böyük hərflərlə qeyd etmək istəyirəm, soydaşımız Qarabağda savaşa hazırdırsa, niyə Azərbaycanda yaşayan vətəndaşımız Kərküdə, Mosulda baş verənlərə biganə qalmalıdır. Bizim bu biganə qalmağa haqqımız yoxdur. Bugünkü verilişimiz də təbii ki, sizi bugün burada çox gözəl, yəni Mosulun, Kərkükün siyasi tarixi kökləri haqqında danışdınız və çox təşəkkür edirəm sizə. Və verilişimizin əsas mahiyyəti budur ki, Azərbaycan insanı, Azərbaycan türkü və eyni zamanda dünyada yaşayan hər hansı bir özünü türk hesab edən insan Mosulda, Kərkükdə baş verən faciələrə ən azından biganə qalmasın. Öz yaşam tərzində, öz gündəl həyatında. Sizə təşəkkür edirəm. Bir neçə dəqiqəmiz qaldı. Əgər deyəcək sözünüz varsa, yekunlaşdıraq. Mən xüsusən bizim aydınlarımıza, universitetlərimizə müraciət edirəm. Yəni, biz müəyyən dərəcədə çalışmalıyıq, heç olmasa Mosul Kərkükün tarixi, sosiologiyası, kültürəl yapısı, bir araşdırma buna kim mani olur? Yəni, bizim universitetlərimizdə öz soydaşlarımızın, öz tarixi coğrafiyamızda yaşayan insanlarımızın sosiologiyasını, kültürünü, etnografiyasını bunları öyrənməyə bizə heç kimsə mani olmur. Heç olmasa biz aydınlar olaraq, toplum olaraq biraz ayıq baxmamız lazımdır. Və mən sizə təşəkkür edirəm ki, bu məsələni gündəmə gətirirsiniz və bu bizim hamımızın ortaq bir davamızdır. Və inşallah elə hesab edirəm ki, gün gələcək Türkmən elində, Musul Kərkük bölgəsi də bu işğaldan, dayatmalardan qurtaracaq və orada azad olacaq inşallah. Təbii ki, bugün Kərkükdə, Mosulda bir insanlıq faciəsi yaşanır. Bir tərəfdə IŞİD, bir tərəfdə Pəşmərgə, bir tərəfdə də bu baş verən prosesdən, özəlliklə kriminal durumdan istifadə edən təbii ki, orada cinayətkar qruplar ortaya çıxır. Hər halda Kərkükdə, Mosulda günahsız soydaşlarımızın qanı axıdılır. Buna biz Türk dünyası olaraq, Azərbaycan olaraq, Türkiyə olaraq biganə qalmağa haqqımız yoxdur. Və buradan, əgər bizim verilişimizi izləyəcək Kərküklü, Mosullu və İraqda yaşayan, Suriyədə yaşayan soydaşlarımız, yəni Türkmən deyə xitab olunan soydaşlarımız varsa, onlara Azərbaycandan bildirmək istəyirik ki, biz hər zaman yalnızlıyıq. Cismən də olmasa ruhən hər zaman yalnızlıyıq və sizin acılarınız bizim acımız. Necə ki, siz Qarabağ savaşında Azərbaycan ordusunun sıralarında döyüşməyə hazırsınız. Bizlər də hazırıq. Yəqin ki, bu qanlı savaş yaxın zamanlarda sona çatacaq və inşallah o torpaqlara da bəşər sivilizasiyasının ən mühüm mərkəzlərindən biri olan Mosula, Kərkükədə bir sülh günəşi saçacaqdır. Əziz izləyicilərimiz, sağ olun. Bugünkü verilişimizdə bizim proqramımızda Türk İslam Araşdırmalar Mərkəzinin direktoru Telman Nüsrətoğlu iştirak edirdi. Sağ olun, sağ ola qalın.